Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Wagner'in muzlu döyüşçüleri, şirketin rehberi Yevgeni Prigojin'in təyyarə qəzasında ölməsinə münasibət bildiriblər. Oxu24.com xəbər verir ki, bu barədə Mojim Abyesnit Telegram kanalı məlumat yayıb. Ölüm faktı təsdiq olunarsa, qisas çox gecikməyəcək, deyə bildiriblər. Redovka isə yazır ki, hərbi birləşmənin Yevgeni Prigojinin və onun sağ əli Dmitri Utkinin ölümü halında atacağı addımlarla bağlı əvvəlcədən hazırlanmış ve təsdiq olunmuş mexanizmi mövcuddur.